Hər vaxtınız xeyir olsun. STV xəbərin saat 17:00 olan buraxılışını təqdim edirik. Doğuş hamiləliyin 37-ci həftəsindən əvvəl baş verdikdə vaxtından əvvəl doğulmuş sayılır uşaq. Çünki normal hamiləlik 40 həftədir. Körpənin ana bətnində keçirəcəyi bu son həftələrdə körpə sağlam şəkildə kökələcək, ağciyər və beyin inkişafı tamamlanacaq. Bundan əlavə olaraq mühüm orqanların inkişafı da məhz bu proses zamanı baş verir. Buna görə də doğuşdan sonraki dövr vaxtından əvvəl doğulmuş körpə üçün son dərəcə vacibdir. Məhz bu səbəblə də 17 noyabr beynəlxalq vaxtından əvvəl doğulmuş uşaqların günüdür. Dünyada hər il təxminən 15 milyon körpə vaxtından əvvəl doğulur. Bu isə dünyadakı hər 10 körpədən biri deməkdir. 2009-cu ildə yeni doğulmuş uşaqlara nəzarət üzrə Avropa Fondunun təşəbbüsü ilə noyabrın 17-sində beynəlxalq vaxtından əvvəl doğulan uşaqlar günü təsis edilib. Bugün həmin fondun yaradıcılarından biri üçün xüsusi əhəmiyyət daşıyır. 2006-cı ilin dekabrında vaxtından əvvəl doğulmuş üçəm körpələrin ölümündən sonra 2008-ci il noyabrın 17-sində həmin ailədə sağlam qız övladı dünyaya gəlib. Bir il sonra noyabrın 17-sində Avstriyanın paytaxtında Müqəddəs Mixail meydanında Viyana Universitetinin klinikasının professorları Arlond Polka və Angelika Berger il ərzində vaxtından əvvəl doğulan uşaqların sayına uyğun olaraq səməyə 500 ədəd ağ şər buraxdılar. 2011-ci ildən başlayaraq 17 noyabr beynəlxalq vaxtından əvvəl doğulmuşlar günü kimi qeyd edilir. Belə bir günün qeyd olmasının əsas məqsəd vaxtından əvvəl doğulan körpələrin sağ qalması üçün səylərin artırılması, vaxtından əvvəl doğum prosesinin baş vermə riskinin minimuma endirilməsi və hamilə qadınların düzgün qidalanmaları, sağlamlıqlarının qorunması üçün maddi, mənəvi və tibbi yardımın göstərilməsidir. Bugün ölkəmizdə də qeyd olunur. Hər uşaq bir çiçəkdir, gülümsəyir günəşə. Hər ana körpəsi ilə xoşbaxt olur həmişə. Azərbaycanda 2014-cü ildən diri doğulma meyarları dəyişib. Həmin ilin oktyabrından Nazirlər Kabineti diri doğulmanın beynəlxalq meyarları haqqında qərar qəbul edib. 2015-ci il yanvarın 1-dən ölkənin bütün tibb müəssisələrində meyar tətbiq olunur. Buraya davet edildiyim üçün, gəldiyim üçün çox məmnunum. Öncəliklə onu söyləyeyim, çox gözəl bir orqanizasyon. Prematuro bebeklərin qiymətini göstərməsi açısından gözəl bir toplantı. Hər açıdan həm annelik dönemi, həm də hamilelik dönemi, həm sonraki dönemi göstərməsi açısından. Bir de içeride bir sürü belki çekeceksiniz ya da göreceksiniz prematür doğmuş çocuklarımız var. Aslında onlar için bugün. Yani biz eserlerimizi görmek için burada toplanıyoruz. Çünkü çok meşakkatli, çok zor bir süreçten geçiyorlar. Düşünün 600 gram, 700 gram bebekler doğuyorlar, aylarca yatıyorlar. Ve ondan sonra o kötü yolculuktan sonra böyle onları güzel görmek bizi çok mutlu ediyor. Vaxtından evvel doğulanlar, neonatologiya, yeni doğulmuşların xüsusi dikkat tələb edən və hər bir ölkə üçün vacib olan körpə ölümünün azaldılmasında bu uşaqların sağ qalması, bunlara xüsusi qulluğun, xəstəliklərinin profilaktikası baxımından xüsusi dikkat tələb etdiyinə görə bura bir çox ölkələr qoşulur. O cümlədən də bizim ölkəmizdə də illərdir ki, bu bayram qeyd olunur. Və bu bayramı, bugünkü konferansımızı biz həmin uşaqların müxtəlif patologiyalarına, müxtəlif burada rast gəlinən xəstəliklərlə bağlı fikir mübadiləsi etmək nəzərdə tutmuşduq. Bu konferansla bağlı bizim qardaş Türkiyədən dəvətli qonaqlarımız var, Qazaxıstandan öz vətən alimlərimiz yığılıb və mən inanıram ki, yəqin ki, müvəffəqiyyətlə bu konferansdan da bir-birimizin təcrübəsindən istifadə etməklə, dinləməklə, yəqin ki, yarımçıq doğulmuşların, vaxtından əvvəl doğulmuşların müalicəsi üçün də nəsə bir qənimət əldə etmiş olacaq. Сегодня очень рада участвовать в международном научном заседании, посвященному Международному дню недоношенного ребенка. Все актуальные проблемы науки, медицины и перинатологии сегодня обсуждаются на этой научной площадке с практическими врачами, научно-профессиональным педагогическим составом университетов Азербайджана. Это великолепное событие проходит в столице города Баку, и мне бы хотелось пожелать удачи
исполнения всех проектов и здоровья нашим маленьким пациентам. Qeyd edək ki, Dünya Səhiyyə Təşkilatının tövsiyələrinə əsasən doğuş, diri doğulma hamiləliyin 22-ci həftəsində hesablanır. Həmin vaxta qədər dölün məhv edilməsi abort kimi qəbul edilir. Əvvəllər isə hamiləlik 28-ci həftədən hesablanırdı. Sonradan onun daha 6 həftə irəli çəkiblər. Bununla yanaşı, beynəlxalq qaydalara uyğun olaraq yeni doğulan körpənin çəkisi 500 qram və ya artıq olmalı. Ən azı 4 həyat əlamətindən sərbəst nəfəs ürək döyüntüsü, göbək bağının döyünməsi və əzəllərin sərbəst hərəkətinə malik olmalı. Həmin əlamətlər olmadıqda körpə ölü doğulmuş hesab edilir. Fərid Yusif, Səbuhi Mustafayev, STV Xəbər. Şotlandiyada çimərlikdə tapılan narıncı məxluq insanları təəccübləndirib. Yerli sakinlər etiraf edirlər ki, daha əvvəl belə heyvan görməyiblər. Şahidlərin dediyinə görə, narıncı məxluq balığa bənziyir. O, uzun və sivri formaya malikdir. Onun başı, başa bənziyən daha doğrusu hissəsində ağır ləkələr var. Məxluq Greg Jackson və onun oğlu tərəfindən çimərlikdə gəzərkən aşkar edilib. Oğlum mənə qışqıraraq dedi ki, bax, 8 ayaqlının ayağı. Çünki uzaqdan o məhz elə görünürdü, deyə kişi xatırlayır. Greg tapıntının şəklini çəkərək sosial şəbəkədə paylaşıb. Bu yolla o, izləyicilərin heyvanı müəyyən edə biləcəklərini ümid edib. Yad planetlilərin işğalını saymasaq, bunu nə olduğuna dair heç bir məlumatım yoxdur, deyə o paylaşımda şəklinin altında yazıb. Yaxşı ki, bu yad planetlilər var, tapa bilmədiyimiz bir şey olanda atırıq onların boynuna. Böyük Britaniyanın dalğaların sahilə vurub çıxardığı balina kimilərin tədqiqi üzrə proqramının üzvü Rob Deville qeyd edib ki, bu kiçik bir balina kimi sinifinə aid heyvanın parçalanmış qalıqları da ola bilər, lakin bu hələ ki dəqiq deyil. Reumatizmadan danışacağıq. Əldə, ayaqda olan reumatizmadan yox, bu dəfə reumatizmanın ürəyə vurduğu zərərlərdən Şahmunqasova danışacaq. Ürək xəstəliklərindən biri də kəskin revmatik qızdırmadır. Streptokok infeksiyalarından sonra inkişaf edən, uşaqlıq və yeniyetməlik dövründə müşahidə olunan bu tip revmatizmdə ürəyin tutulması və sonradan ürək qapaqlarının zədələnməsi inkişaf edə bilər. Bu xəstəlik əvvəlki illərlə müqayisədə xeyli azalsa da tam aradan qalxmayıb və ölkəmizdə hələ də müşahidə olunur. Ürəyə müxtəlif yollarla təsir edə bilən əsas iltihablı revmatik xəstəliklər kəskin revmatik qızdırma, revmatoid artrit, miozit və vaskulitdir. Nəticədə ürək çatışmazlığı, ürək klapanlarının tutulması, sonradan daralma, ürək damarlarının daralması, tıxanması kimi müxtəlif ürək xəstəlikləri inkişaf edə bilər. Çox zaman sadəcə fəsil dəyişikliyi zamanı müşahidə olunan ağrılar, oynaqlarda olan müvəqqəti ağrılar reumatizm kimi qiymətləndirilir. Lakin reumatizm diaqnozunu qoymaq elə də asan deyil, yəni bir neçə faktorların olması vacibdir. Reumatizm adətən 5-15 yaşlarda müşahidə olunur və ayaqlarda, xüsusən diz oynaqlarında şişmə, qızarma, hərəkət məhdudluğu kimi əlamətlərlə müşahidə olunur. Və əgər reumatizm diaqnozu qoyulubsa, mütləq şəkildə diaqnoz qoyulana qədər exokardioqrafik müayinənin aparılması, ürəkdə olan qüsurların olub-olmaması müəyyən olunmalıdır. Yəni, sonradan qazanılma qüsurlar yarana bilir ürəkdə, qapaq qüsurları. Və əslində, müalicənin gedişi də bu qapaqların zədələnməsinə görə qərar verilir ki, qapaqların zədələnmə dərəcəsindən asılı olaraq müalicə hansı müddətdə aparılmalıdır, nə zaman müalicə dayandırıla bilər, buna görə qərar verilir. Xəstəlik əsasən genetik meyilli olan insanlarda baş verir. Bədənin immunitet sistemi infeksiyaya qarşı mübarizə aparmağa çalışdıqda səhvən sağlam ürək toxumasını hədəf alır. Zamanla iltihaba və zədələnməyə səbəb olur. Xüsusən onu qeyd etmək istəyirəm ki, ölkəmizdə daha çox reumatik xəstəliklərin müalicəsi çox təəssüf ki, yaz payız aylarında aparılır. Lakin bu belə deyil, yəni reumatik xəstəlik varsa, düzgün diaqnoz qoyulubsa, xüsusən də ürək qapaqlarında zədələnmə varsa, yəni 21 yaşına qədər və yaxud 5 il müddətində aralıqsız müalicə aparılmalıdır. Yəni sadəcə yaz payız aylarında müalicənin aparılması yetərli deyil. Reumatizm əksər hallarda streptokok infeksiyası nəticəsində yaranır, yəni boğaz infeksiyaları nəticəsində. Ona görə boğaz infeksiyaları olan tez-tez angin olan uşaqlar mütləq şəkildə müayinədən keçməlidirlər, ürək qapaqlarının vəziyyətinə baxılmalıdır və buna uyğun müalicələr aparılmalıdır. Xüsusilə uşaqlıqda müalicə olunmayan boğaz infeksiyaları təxminən 3 həftə sonra kəskin revmatik qızdırmaya gətirib çıxarır. İlkin mərhələdə yüngül simptomlarla irəliləyən bu xəstəlik sonrakı mərhələlərdə ürək qapaqlarının revmatizminə səbəb olur. Xroniki qapaq xəstəliyində isə qapaq əməliyyatı tətbiq olunur. Şahnum Qasımova, Tapdıq Afətoğlu, STV Xəbər.
Bu dəfə meymun Rusiyalı gənci Girov götürüb. Bu film deyil, həqiqəti. Belə ki, Rusiyada xilas edicilər yerli sakini qeyri-adi fövqəladə vəziyyətdən xilas etməli olublar. Belə ki, gənc sözün həqiqi mənasında meymun tərəfindən Girov götürülüb. Hadisə Moskvada yaşanıb. Məlumata görə, Masya adlı primat Moskvada adi bir mənzildə yaşayıb, lakin bugün sahibi evdə olmayanda meymun evdən çıxa bilib, dəhlizi dağıdıb və qonşuların mənzillərinə girişinin qarşısını kəsib. Masyanın sahibinin qohumu problemi həll etməyə çalışıb, amma meymun gənci dişləyib və çevik hərəkətlə onun boynuna çıxıb. Girov meymunun hücumunu davam etdirəcəyindən qorxaraq, hətta tərpənməyə belə qorxub. Qonşular nəhayət xilas ediləcilər çağırıblar. Gələn Fövqəladə Hallar Nazirliyinin əməkdaşları meymunu tutub, Girovu azad edə biliblər. Meymun qəfəsə salınıb, sahibi isə polis idarəsinə ifadə verməli olub. Meymunda fərasətə bax. Bax belə, saat 19-da yenidən görüşərik özünüzü. Soyuqdan qoruyun, yaxınlarınıza yaxşı baxın. Hərdən o bizdə də Tarqovu deyilən yerdə, Nizami küçəsində olan meymundan da qoruyun.